Sizə xəbərlərimizlə davam edək. Deməli, Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində Yeni İl Bayramı münasibətilə xeyriyə məqsədli tədbir keçirilib. Eyni zamanda sonda jurnalistlər üçün mərkəzin fəaliyyəti haqqında da mətbuat konferansı keçirilib. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində ilin yekunları və həssas əhali qrupuna göstərilən sosial-psixoloji dəstəklə bağlı mediaya açıqlama verilib. Mərkəzin direktoru Pərvinə İsmailova bugünə kimi mərkəzə 500-ə yaxın 6-44 yaş arası vətəndaşın müraciət etdiyini bildirib. Hal-hazırda mərkəzdə, hal-hazırda bugünə olan statistik əlimdədir. 292 uşaq bizim rəsmi olaraq benefisiarımızdır. Bunlar müxtəlif, yenə bayaq dediyim kimi, 14 təlim istiqaməti üzrə bölünüblər. Həmçinin bir benefisiar bir neçə təlim istiqaməti üzrə gedə bilər. Mərkəzə qəbul şəxsiyyət vəsiqəsi və uşağın istedad və bacarığını təsdiq edən və yaxud foto, video, fərqi yoxdur. Hər hansı bir işi dost mərkəzlərinə, Bakıdakı dost mərkəzlərinə, regionlarda isə Sosial Xidmətlər Agentliyinin nümayəndəliklərinə yaxınlaşaraq elektron qeydiyyatdan keçirdirlər. Mərkəzdə həmçinin həssas əhali qrupuna aid 250-yə yaxın uşağın iştirakı ilə Sehirli Yeni İl adlı xeyriyyə tədbiri keçirilib. Benefisiarların və rəqqasların ifasında səhnələşdirilən Türkiyə Həccə Gedir tamaşası nümayiş etdirilib. Hal-hazırda Türkü Həccə Gedir piyesini canlandırırıq, Horuz rolunu canlandırıram. Olduqca vacib bir roldu. Düşünürəm ki, uğurlu olacaq. Aktyorluq sənəti ilk dəfədir ki, mən burada prov edirəm bunu. Yəni, çalışıram ki, uğurlu olsun və əlbəttə ki, sevdiyim bir işdir. Çünki səhnənin bağlıdır. Sözsüz ki, aparıcılıqla yanaşı, aktyorluğu da eləmək mənim üçün çox şaddır. Mən Aktyor üzrə Türkü Həccə Gedir tamaşası olacaq. Molla rolundayam. Bu dəfə hazırlaşdılar, sağ olsun dost mərkəzi. Tədbirdə uşaqlara müxtəlif hədiyyələr təqdim olunub. Vüsailə Mustafayeva, Seymur Məmmədov, ATV Səhər. Xalq artı.